Salam dəyərli izləyicilərimiz, şəxsi ev axtaranlar ekrana yaxın əyləşib. Bugün sizlərə Mehdiyabad qəsəbəsində 3 nömrəli məktəbin tam yaxınlığında, əsas yoldan 50 metr məsafədə 2,2 sot torpaq sahəsində inşa edilmiş bir mərtəbəli, hündür kürsülü, 4 otaqlı, tam təmirli həyət evi təklifim var. Biz çəkilişi evin həyət hissəsindən başladıq. Ümumi ərazi 2,2 sotdur. Evin ümumi sahəsi isə 140 kvadrat metrdir. Put sistem darvazadan istifadə edilib. 7 daş hündürlüyündədir. Qaraj hissə kimi nəzərdə tutulub birinci mərtəbə. Evin fundamenti 40-ın 60-adır və 3 yerdən kəmərlə işlənilibdir, cütdaşla işlənilibdir. Evin tikintisinə, təmirinə isə söz ola bilməz. Tam yaşayışlı ərazidir. Qaz, su, işıq daimi. Ən önəmlisi isə sənədi, kupçadır və evimiz münasib qiymətə təklif olunur. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Videonun irəliləyən dəqiqələrində qiyməti də qeyd edəcəm. Evin dəhlizi. Onu da xüsusi qeyd edim ki, evin tavan hündürlüyü 3 metr 35 santimetrdir. Geniş dəhlizi var. Evimiz ümumilikdə bir qonaq otağı, 3 yataq otağı və ayrı-ayrılıqda sanitar qovşaqlarından ibarətdir. Burada yerləşir evin qonaq otağı. Onu da xüsusi qeyd edim ki, ev bütün əşyaları ilə birlikdə satılır. Əşyaların qiyməti evin qiymətinə daxildir və başlanğıc olaraq 155 min manata təklif olunur. Burada isə yerləşir evin mətbəxi. Geniş mətbəxi var. Mətbəx mebeli quraşdırılıb, hazırdır. İsitmə sistemi kombidir. Kombi də quraşdırılıb, hazırdır. Burada yerləşir uşaq otağı. Sanitar qovşaqları ayrı-ayrılıqda yerləşir. Hər birinin aksesuarları quraşdırılıb, hazırdır. Burada yerləşir ailə otağı. Burada yerləşir hamam otağı. Və sonuncu, üçüncü yataq otağı. Bir daha qeyd edirəm, evimiz əşyaları ilə birlikdə satılır. Əşyaların qiyməti evin qiymətinə daxildir, sənədi kupçadır, qiymət isə başlanğıc olaraq 155 min manatdır.